Rusiya necə dünyanın super güclərindən biri oldu? Dünyanın ərazicə ən böyük ölkəsində nələr baş verir? Rus xalqı haqqında nələri bilirsiniz? Yerin qulağı YouTube kanalı dünya nəhəngi Rusiya haqqında 25 faktı təqdim edir. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Rusiya Federasiyası Şərqi Avropa və Şimali Asiyanı əhatə edən ölkədir. Rusiya 17.1 milyon kvadrat kilometrdən çox ərazini və yer kürəsinin yaşayış üçün yararlı quru hissəsinin 8-də 1-ni əhatə edən dünyanın ən böyük ölkəsidir. Rusiya dünya ərazisinin 27%-ni əhatə edir. Dünyanın ən böyük ölkəsi hesab olunan Rusiya ABŞ-dan da 2 dəfə böyükdür. Rusiya 11 saat qurşağı boyunca uzanır və 16 suveren ölkə ilə həmsərhəddir. Bu ölkələr Norveç, Finlandiya, Estoniya, Litva, Latviya, Polşa, Belarus, Ukrayna, Gürcüstan, Azərbaycan, Qazaxıstan, Çin, Monqolustan, Şimali Koreya, Yaponiya və ABŞ-dır. 146.2 milyon əhalisi var. Avropanın ən sıx məskunlaşdığı ölkədir və dünyanın ən çox əhalisi olan 9-cu ölkəsidir. Eyni zamanda Alyaskada əvvəllər Rusiyaya aid olub. ABŞ Alyaskanı Rusiyadan 1867-ci ildə 7.2 milyon dollara satın alıb. Rusiyada kişi nüfusundan 9 milyon nəfər çox qadın nüfusu var. Kişi sayının az olmasına əsas səbəb kimi 2-ci Dünya Müharibəsində milyonlarla əskərin ölməsi də göstərilir. Paytaxt Moskva bütövlükdə Avropanın ən böyük şəhəridir. Moskvada yerləşən Kreml sarayı 15-ci əsrdən bu yana varlığını qoruyan dünyanın ən böyük sarayıdır. Kreml ümumilikdə Moskvanın 27 hektar sahəsini əhatə edir. Sankt-Peterburq isə ölkənin 2-ci ən böyük şəhəri və mədəniyyət mərkəzidir. Bu şəhərdə 2000 kitabxana, 221 muzey, 100 konsert zalı, 80 teatr, 80 mədəniyyət evi, 62 kinoteatr və 45 rəsm qalereyası yerləşir. 1991-ci ildə Sovet İttifaqının dağılmasından sonra Rusiya özünü Rusiya Federasiyası kimi yenidən qurdu. 1993-cü il konstitusiyası böhranından sonra yeni konstitusiyaya qəbul olundu və o vaxtdan Rusiya Federal Yarı Prezident Respublikası kimi idarə olunub. Vladimir Putin 2000-ci ildən Rusiyanın siyasi sistemində hökmranlıq edir. Rusiya Avropanın ən şərqi hissəsi və Asiyanın ən şimal hissəsi üzərində geniş şəkildə uzanan transkontinental ölkədir. Avrasiyanın ən şimal kənarını əhatə edir. 37.653 kilometrlə dünyanın 4-cü ən uzun sahil xəttinə malikdir. Rusiya quru ərazisinə görə 3 qitədən böyükdür və Plutonla eyni səth sahəsinə malikdir. Rusiyanın 9 böyük dağ silsiləsi var və onlar Qafqaz dağlarının əhəmiyyətli bir hissəsini Rusiya və Avropanın ən böyük zirvəsi olan Elbrus dağında əhatə edir. Ölkənin qərbindən şimaldan cənuba uzanan Ural dağları mineral ehtiyatlarla zəngindir və Avropa ilə Asiya arasında ənənəvi sərhədi təşkil edir. Dünyanın 3 okeanla həmsərhəd olan yeganə 2 ölkəsindən biri olan Rusiya çoxlu dənizlərlə əlaqəyə malikdir. Rusiya dünya üzərindəki 13 dənizdə sahili olan yeganə ölkədir. Baltik, Barents, Bering, Qara, Şərqi, Sibir, Yapon, Oxot, Pesora, Azov və Ağıl dənizləri Rusiyanı əhatə edən dənizlər arasında yer alır. Rusiyanın şirin səbiyyətləri arasında ən böyük və ən görkəmli olan Baykal gölü dünyanın ən dərin, ən təmiz, ən qədim və tutumlu şirin su gölüdür və dünyanın şirin səs sularının 5-də 1-dən çoxunu özündə saxlayır. Rusiya cəmi bərpa olunan su ehtiyatlarına görə Braziliyadan sonra 2-ci yerdədir. Rusiya 2019-cu ildə Meşə Landşaft Bütövlük İndeksində orta hesabla 9.2 bal toplayıb və 172 ölkə arasında 10-cu yeri tutub. Konstitusiyaya görə Rusiya Federasiyası 85 federal subyektdən ibarətdir. 1993-cü ildə yeni konstitusiya qəbul edilən zaman siyahıda 89 federal subyekt var idi, lakin sonradan bəziləri birləşdirildi. Dünyanın ən məşhur oyunu Tetris-i Rus kompüter proqramçısı Aleksey Pajtxov 1985-ci ildə tapıb. İlk olaraq Sovetlər İttifaqında şöhrət yayılan oyun daha sonra bütün dünyaya yayılıb. Guinness-in rekordlar kitabının məlumatına görə Tetris bütün zamanların ən çox oynanılan 6-cı oyunudur. Dünyanın yaşayış məntəqələrindəki ən aşağı temperatur Rusiyanın Saxa Respublikasına aid Aymyakum şəhərində qeydə alınıb.
1924-cü ildə havanın temperaturu mənfi 71 dərəcə olub. Oymyakon hələ də dünyanın ən soyuq yaşayış məntəqəsi kimi qəbul edilir. Kosmosa gedən ilk insan da Rus vətəndaşıdır. 1961-ci ilin aprelin 12-sində kosmosa uçan Yuri Alekseyeviç Gagarin ilk kosmonavtdır. 1944-47-ci illərdə arasında Mikhail Kalaşnikov tərəfindən yaradılan Kalaşnikov adlı silah bu gün dünyanın ən çox istifadə edilən silah hesab olunur. Rusiyada qəribə adətlər də var. 1-ci Pyotrun zamanında Rusiyada saqqal vergisi adında bir vergi toplanırdı. Ölkədə saqqal saxlayan hər kəs bu vergini vermək məcburiyyətində idi. Rusiyada yerləşən Qaraçay gölü dünyanın ən radioaktiv və kirli gölü ünvanını əlində tutur. Rusiya və Yaponiya 2-ci Dünya müharibəsindən sonra hələ də hər hansı bir sülh müqaviləsi imzalamamışdır. Bunun əsas səbəbi isə iki ölkə arasında yerləşən Kuril adaları böhranıdır. İddiaya görə Rusiya heç kəsin yerini bilmədiyi və xəritələrdə belə yer almayan 15 gizli şəhər mövcuddur. Rusiya hərbi gücünə görə də dünyada ilk sıralarda gəlir. Rusiya ordusunda təxminən 1 milyon əsgər və zabit xidmət edir. Ordu əlavə olaraq 2 milyon nəfərlik ehtiyat qüvvəyə malikdir. Hərbi xidmət dövrü 12 aydır. Rusiya ilə aralarında ciddi problem yaşayan ölkələrdən biri də Ukraynadır. Donbas müharibəsi. Ukraynanın cənub-şərqində Rusiyaya meyilli qüvvələrlə Ukrayna ordusu arasında 2014-cü ilin aprel ayından bəri baş verən müharibə Donbas müharibəsi adlanır. 2014-cü ildə baş vermiş Ukrayna inqilabı və Avromeydan hərəkatının ardınca 2014-cü ilin mart ayının əvvəllərindən etibarən Rus yönümlü qruplaşmaların etirazları Ukraynanın Donetsk və Lugansk vilayətlərində də baş verdi. Bu cür etiraz aksiyalarının davamı olaraq Qırım yarımadası Rusiya Federasiyası tərəfindən anneksiya olundu və Rusiya yönümlü separatçıların daha böyük qruplaşmaları Ukraynanın cənub və şərq hissələrinə də yayıldı ki, bu da Donetsk və Luganskda özünü idarə etmək iddiasında olan separatçı qüvvələrlə Ukrayna hökuməti arasında silahlı münaqişənin baş verməsi ilə nəticələndi. 2014-cü il 22-25 avqust tarixləri arasında Rusiyaya məxsus humanitar konvoy Ukrayna hökumətinin icazəsi olmadan ölkə ərazisinə daxil oldu. Həmin konvoylar həm Rusiya yönümlü qüvvələrin nəzarət altında olan ərazilərdən, həm də Donetsk vilayətinin cənub şərqində yerləşən Novoazovsk şəhəri istiqamətindən ölkə ərazisinə daxil olurdu. Bu hadisələr Rusiya ilə sərhəd xəttindən Ukrayna hərbçilərinin məxsus müdafiə mövqelərinin atəşə tutulması ilə davam etdi. Hələ də Ukrayna və Rusiya arasında gərginlik davam edir. Hazırda iki ölkə arasında gərginlik pikətdədir. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.